Rüstəm İbrahimbəyovun hansısa bir təşkilatın sədri kimi ciddi fəaliyyətinin şahidi olmadım. Ona görə də onun hansı vəzifədən, hansı səbəbə görə istifa verməsi cəmiyyət üçün bir o qədər də maraqlı deyil. Bunu Milli Məclisin vitse-spikeri Bahar Muradova Rüstəm İbrahimbəyovun Milli Şura sədriliyindən istifa verməsinə münasibət bildirərkən deyib. Bahar Muradova qeyd edib ki, öz işinin başında olmayan, ictimai siyasi proseslərə heç bir təsir göstərmək gücündə olmayan və uzaqdan uzağa qiyabi fəaliyyət göstərən bir şəxsin ciddi olmayan bir qurumun rəhbərliyindən istifa verməsi təkcə bəlkə o qurumda olan, amma onun da bu vəzifədən daha tez istifasını istəyən adamlar üçün önəmli ola bilər. Bu qurum yaranarkən və onun rəhbərliyinin seçimləri çox böyük ajotajla keçirilərkən də mənim fikrim bundan ibarət olmuşdu. Nə Rüstəm İbrahimbəyov radikal müxalifətə, nə radikal müxalifət Rüstəm İbrahimbəyova lazımdır. Vitse-spiker bildirib ki, seçki ərəfəsində Azərbaycanda çoxlu sayda belə qurumlar yaradılır və maraqlısı odur ki, bu qurumları yaradanlar eyni adamlardır. Belə qurumların yaranması və dağılması Azərbaycanın ictimai-siyasi mühitinə heç zaman təsir göstərməyib. Ona görə də həmin şəxslərin yaratdığı bu qurumun dağılması da Azərbaycanın ictimai-siyasi mühitinə hər hansı bir təsir göstərmir.